Gecəniz xeyir olsun dostlar. 4-cü sinif riyaziyyat dərsliyini və dərslik üzərindəki tapşırıqları izah etməyə davam edirik. Bu gün də dərsliyimizdəki 28-ci səhifədə yer alan tapşırıqları sizin üçün izah edəcəyik. Dövləştirici tapşırıqlardır dostlar. 28-ci səhifədə 1-ci tapşırıqla başlayırıq. 7, 3, 4, 6 rəqəmlərindən hər birindən bir dəfə istifadə etməklə yazılan Ən böyük və ən kiçik dörd rəqəmli ədədlərin fərqini tapın. 7, 3, 4 və 6 rəqəmlərindən istifadə edərək ala biləcəyimiz ən böyük ədəd 7643-dür. Ən kiçik ədəd isə 3467-dir. Bunların fərqini tapın deyir. Fərq təbii ki, çıxma əməlididir. Bir-birindən çıxacağıq böyükdən kiçikə. 3-dən 7 çıxa bilmirik, 1 onluq götürürük, 13-dən 7 çıxırıq, 6. 3-dən 6 çıxa bilməyəcək, burada 3 qalmışdı çünki 1-i götürürük. 13-dən 6-nı çıxırıq, 7. 6-dan 1 onluq götürmüşdük, 5-i qalmışdı, 5-dən 4-ü çıxanda 1. 7-dən 3-ü çıxanda isə 4. Cavab 4176 ədədi olacaq. Fərqi əlverişli üsulla hesablayın deyir ikinci tapşırıqda. Əlverişli üsul dedikdə yuvarlaqlaşdıraraq çıxmanı nəzərdə tuturdu, dostlar. 53412 ədədindən 999-u çıxmaq daha çətin olar. Nəyinki bunu yüzlüklərə qədər yuvarlaqlaşdırıb 1000-i çıxsaq. Yəni 53412-dən 1000-i çıxsaq nəticəni daha tez alacağıq. 52000 412 alınacaq. Keçdik digər misala. 43006-dan çıxaq 999. -u. Daha çətin çıxma edərək nəyin ki 999-u 1000-ə qədər yuvarlaqlaşdırıb 343006-dan 1000-i çıxma. 43006-dan 1000-i çıxanda 42006 alınacaq. Daha sonra 42518-dən 1999-u çıxmağa çalışacağıq. Təbii ki, bu çətin olacaq. 1999-u yüzlüklərə qədər yuvarlaqlaşdırıb 2000 alırıq. 42518-dən 2000 çıxacağıq. Bu da 40518-ə bərabər olacaq. Davam edirik. 76904. 76904-dən çıxmalıyıq. 5999-u yuvarlaqlaşdıraq 6000 edək. 76904-dən 6000-i çıxırıq 70904 cavabını alacağıq. Daha sonrakı misalımıza baxaq dostlar. Dərslikdə 46547 46547 - 9999. Əla. 46547-dən çıxırıq 99999-u yuvarlaqlaşdırıb 10000-ə bərabər edəcəyik. 46547-dən 10000-i çıxanda 36547 əldə edəcəyik. Və sonuncu misalımız dostlar. 78415-dən yenə 99999 çıxırıq. Yuvarlaqlaşdıraq çıxılanı 10000-ə bərabər olacaq. 9999-u yuvarlaqlaşdırsaq 78415-dən 10000 çıxanda 68415 alacağıq. Və bu misalı yazaraq ikinci tapşırığın yekununu gətirmiş olduq, dostlar. Üçüncü tapşırıqda lövhəni sildikdən sonra görüşəcəyik. Üçüncü tapşırıqda deyilir Rayon əhalisinin sayını göstərən ədədi uyğun şəkillərlə təsvir edin. Gördüyünüz kimi 100 mini göstərən yaşıl adam, 10 mini göstərən narıncı adam, mini göstərən çəhrayı adam, 100-ü göstərən isə göy adam olacaq. İndi gəlin 6 66000-i, 66100-ü necə göstərəcəyimizi e, adamlarla, yəni şəkillərlə ifadə edək, dostlar. Məndə rəngli qələmlər olmadığı üçün biraz fərqli izah edəcəm. 66-da 6 dənə e, sarı adam. Mən 6 sarı yazacam. Siz inşallah ki bunu e, adamları rəngli qələmlərlə çəkməklə ifadə edə bilərsiniz. 6 sarımız var, 6 çəhrayımız var burda. 1 dənə də göyümüz var, göy adam. 6 e, Gördüyünüz kimi 6 sarı adam çəkəcəksiniz, 6 çəhrayı adam çəkəcəksiniz. Bir nəfər də göy rəngdə adam şəkli çəkəcəksiniz siz rəngli qələmlərlə, dostlar. Keçirik Salyar rayonuna. 137100 nəfər əhalisi var. Burada bir yaşıl yaşıl adam çünki 100 mindir. 3 ədəd 10 minlik var burada. 3 ə sarı və yaxud da ki narıncı deyə bilərik. 7 dənə çəhrayı, 7 çəhrayı. Aha. Bir ədəddə ən sonda göy rəngli adam şəkli çəkirik. Siz dediyim kimi adamları ıı, rəngli karandaşla yanından çəkməyə diqqət edin. Keçdikiz Zərdab rayonuna. 58200 nəfər əhalisi var. Deməli, 5 dənə sarı və yaxud da ki narıncı rəngdə adam çəkəcəksiniz. 8 ədəd çəhrayı adam çəkəcəksiniz. 2 ədəd isə mavi adam, mavi, yəni göy adam çəkəcəksiniz. Adamları yenə siz özünüz bildiyiniz kimi E, hər adam ayrı-ayrılıqda 5 dənə sarı adam çəkəcəksiniz, yanından 8 dənə çəhrayı adam, onun yanından da 2 dənə göy adam çəkməyə diqqət edəcəksiniz. Keçir Xaçaxatala rayonuna. Xaçaxatala rayonunda 127.800 nəfər əhali yaşayır. 127.000 deyəndə bir dənə 100 minlik var içində. Bir dənə yaşıl adam çəkirik. Daha sonra 20 min var orada. 2 dənə sarı adam çəkəcəyik. 7 min var orada. 7 çəhrayı adam çəkəcəyik. Və 8 dənə də mavi və yoxdakı göy adam çəkəcəyik. Çünki 8 ədəd də yüzliyimiz var. Sonuncu rəqəminizə, daha doğrusu da son 2 rəqəminizə keçirik. Masalı rayonu 223.800 nəfər əhalisi var. 2 ədəd yaşıl adam şəkli. 2 ədəd ə, deməli sarı adam çəkəcək. 2 dənə 10 minliyimiz var. 3 ədəd çəhrayı adam çəkəcək çünki 3 ədəd minliyimiz var. 8 ədəd də yenə göy rəngdə adam şəkli çəkəcək. 8 ədəd də 100liyimiz var. Adam şəkillərini mən hər dəfə qoymaq istəyirəm ki, xatırladım ki, saylara və rənglərə uyğun adamların şəklini çəkəcəksiniz. Sonuncu Tovuz rayonu 174 min nəfər əhalisi var, 1 ədəd yaşıl adam, 7 ədəd sarı adam, 4 ədəd isə çəhrayı adam şəkli. Çəkərək bu tapşırığı da bu şəkildə yekunlaşdıracaqsınız, dostlar. Ə, tapşırığın əvvəlində dediyim kimi, mənim 6 sarı, 6 çəhrayı, 1 göy kimi sözlərlə yazdığım ə, həllini siz adamların sayını 6 ədəd sarı adam, 6 ədəd yanında. Çehrayı adam 1 ədəd də göy adam şəklini çəkərək tapşırığı bu şəkildə dəftərinizdə qeyd etməlisiniz. Keçirik 4-cü tapşırığa, dostlar. 4-cü tapşırıqda deyilir: azalan və çıxılan necə seçilməlidir? Diqqət fərqə diqqət edin. Bir nümunədə siz əlavə edin deyə bizdən soruşur, istəyir. Misallar verilib. 4-cü misalda 2112 - 1221 ədədini. Deyir ki, fərqə diqqət edin və bir nümunədə siz əlavə edib, eyni zamanda azalanlarla çıxılanın necə seçildiyini də müəyyən edin. Bildiyiniz kimi, azalan böyük rəqəm olmalıdır. Adından da göründüyü kimi, o ədəd böyükdür və getdikcə azalır, azalmağa doğru gedir və yaxud da azalan ədəddir deyə hesab olunur. Digərinin adı çıxlan olur dostlar. Çıxlan kiçiyə ədəd olmalıdır. Azalanın, yəni böyük ədədin, böyük rəqəmin içərisindən çıxdığımız, götürdüyümüz, aldığımız rəqəmə deyilir. Fərq isə təbii ki çıxma əməlinin cavabına deyilir, dostlar. Fərqə diqqət edəcək görək fərq necə dəyişir. Baxaq. 2-dən 1-ni çıxanda 1 qalır. 1-dən 2 çıxa bilmirəm 11-dən. Yəni ön tərəfdən 1 onluq götürəcəm, olacaq 11. 11-dən 2-ni çıxıram, nəticə 9-a bərabər olacaq. Burda 0 qalmışdı. Az əvvəl 1 onluq götürdüm. İndi önündən də 1 onluq götürürəm. Həmin 0 10-a bərabərdir. 10-dan 2-ni çıxanda 8 alacağıq. Nəticə 1-1 0 deyə qeyd olunmalıdır. Biz ona ehtiyac duymuruq, yəni onu yazmırıq, dostlar. Keçirik bu 891 oldum marker yazmadı. Keçirik növbəti misalı. Deməli, e, diqqət etməli olduğumuz məqam nədir, dostlar? Gördüyünüz kimi, az əvvəl e, azalanda e, ən böyük mərtəbə qiyməti ilə ən kiçik mərtəbə qiymətinin yerinə yazdığı dördləri Digər misalda tən ortada yazılıbdır. Yəni rəqəmlərin yerini dəyişməyə çalışıbdı. Biz keçən dərsimizdə bu haqqda danışmışdıq. Bu palindrom rəqəmlər adlanır, dostlar. Rəqəmlərin yerini dəyişərək əldə etdiyimiz rəqəmlərdir. Toplamanı bu şəkildə həyata keçirəcək və fərqə diqqət edirik. Nəyə görə? Fərq e, digər nəticədən azalandan çıxılanı çıxdıqdan sonra ağla nəticədir və fərq üç rəqəmli ədəd alınıbdı gördüyünüz kimi 2 4 rəqəmli ədədi bir-birindən çıxmışıq üç rəqəmli ədəd alınılıbdır bu misal da keçirik digər misala 4334 4334-dən çıxıbdır 3443-ü hesablayaq yenə 1 bir alınacaq birinə əlavə etdik 9 alınacaq 12 idi, 1-ni əlavə edirəm, 8 alınır. Yenə 891 əldə. Ətrik dostlar. Çoxluqla 891 əldə edəcək. 7557-dən çıxmışıq 5775-i. Nəticə 2-yə bərabərdir. Nəticə 8-ə bərabərdir. Nəticə 7-yə bərabərdir. Burda isə 6 qalır. 6-dan 5-in çıxandı 1-ə bərabər olacaq keçirək 6446-dan çıxırıq 4664. 2 alınacaq. 1 götürdük. 10 10 4-dən 6 çıxanda 8-ə bərabərdir. Burada 3 qalır. 13-dən 7 çıxmalı, 6 çıxmalı olacaq, 7 qalacaq və burada 5 beş qalır. 5-dən 4-ü çıxanda nəticə 1-ə bərabər olur, dostlar. Davam edirik növbəti misalla. 5225-dən çıxırıq 2552-ni. 5-dən 3-ü, 2-ni çıx çıxanda 3, 2-dən 5 çıxa bilmirəm, bir onluq götürürəm. 12-dən 5 çıxırıq 7. Burada 1 qalmışdı. Öndəki ədəddən bir onluq götürürük. 11-dən 5 çıxırıq 6 qalır. 5-dən bir onluq götürdüyümüzə görə burada qalmışdı 4. 4-dən 2-ni çıxanda da nəticə 2-yə bərabər olur. Sonuncu misalımıza baxırıq dostlar. 8668-dən çıxırıq 6886-nı. Yenə 2-yə bərabərdir, 8-ə bərabərdir, 7-yə bərabərdir və 1-ə bərabərdir. Nəticənin necə dəyişdiyini özünüz diqqət edə bilərsiniz. Bir misalda indi mən yazacam. 9660 9 ədədindən 6996 ədədini çıxacağam. Ədədlərin, rəqəmlərin yerini dəyişdim sanki. 9dan 6 çıxırıq 3-ə bərabərdir. Dostlar, 9dan 6 çıxırıq 3 edir. 6dan 9 çıxa bilmirik, bir onluq götürürük. 16dan 9 çıxırıq 7 alınır. Bir onluq da burdan götürürük. 15dan 9 çıxacağıq, 6 alınacaq. Burada qalmışdı 8. 8dən 6 çıxırıq 2 əldə edirik. Misalın tələbinə uyğun bir nümunəni də biz əlavə edib dördüncü tapşırığı bu şəkildə yekunlaşdırdıq. Beşinci tapşırığa keçid alırıq və biz beşinci tapşırıqda tənlik həll edəcəyik, dostlar. Tənlik haqqında biz e, ötən siniflərdə, ötən illərdə keçmişik. Tənlik nədir, dostlar? Məçhul olan bərabərliyə tənlik deyilir. Yəni içərisində bir dənə məçhul var, naməlum olan ədəd var. Həmin ədədi x y, a, b və c ədədləri ilə və müxtəlif ədədlərlə işarə edə bilərik. Misalımızın ilkində a + 347 = 1000 deyə qeyd edildi. Biz amma tapmalıyıq. Burda məçul olan toplanandır. Məçul toplananı tapmaq üçün, yəni a-nı tapmaq üçün dostlar, a = yazacağıq. Gəldən bizə məlum olan toplananı çıxmalıyıq. Yəni 1000-dən 347-ni çıxmalıyıq. Bəzən uşaqlar bərabər burdan qoyur, amma bu doğru deyil. Bərabər aşağıdan yenə a bərabərmiş kimi yazırıq. 1000-dən 347 çıxacaq, dostlar. Bu da 653-ə bərabər olacaq. 653 cavabını tapdıq. İndi yoxlayaq görək, misalımızı düzgünmü tamlışıq? Tənliyimizi düzgünmü etmişik? A-nın qiymətini tapdıq. A 653 edir. Burda A-nın yerinə 653 yazıram. 653 + 347 görək 1000 edirmi? 3 üzərinə 7 gələndə 10 edir, 0 yazıram, 1 yadda saxlayıram. 5-in üzərinə 4 gələndə 9 eləyir, 1 də yadda idi. 10 edir, yenə 0 yazıram, 1 yadda qalır. 6-nın üzərinə 3 gəlirəm. 9 eləyir, 1 də bayaq yadda saxlamışdım, onu da üzərinə əlavə edirəm. Nəticə 1000-ə bərabər olur. 2-ci tənliyimizə keçid alırıq. 2347 - b = 1082. Burda tapmalı olduğumuz b-dir b çıxılanın yerində dayanır. Yəni bu tənlikdə biz məçhul çıxılanı tapmalıyıq. Məçhul çıxılanı tapma qaydası belədir. Azalandan fərqi çıxmalıyıq. Azalandan fərqi çıxmalıyıq. 2347-dən çıxırıq 1082-ni. Yenə b bərabər edirik. 5-dən 7-dən 2-ni çıxıram. Edir 5. 4-dən 8 çıxa bilmirəm. 14-dən 8 çıxıram, 6. Burdan 1 onluq götürdüyü 2 qaldı. 2-dən 0-ı çıxacağam, 2 qalacaq. 2-dən 1-i çıxacağam, 1 qalacaq. Deməli, B-nin yerində dayanan ədəd 1265 ədədidir. Yoxlayaq edək. 2347 - B-nin yerinə burdakı ədədi yazırıq. 1265. Gəlin çıxmanı yoxlayaq. 7-dən 5-i çıxırıq, 2 qalır. 4-dən 6 çıxa bilmirik. 14-dən bir onluq öndən götürüb 14-dən 6 çıxacağıq, 8 qalacaq. Bir onluq götürmüşdük, 2 qalmışdı. 2-dən 2-ni çıxırıq, 0 qalır. Və 2-dən 1-i çıxırıq, 1 qalır. Cavab 1082-yə bərabər olur. 3-cü misalımız yenə tənlikdir. C - burada məçhul olan ədədi c ilə ifadə edib e, 871 = 2145. C-ni tapmalıyıq, dostlar. C azalanın yerinə dayanan ədəddir. Qaydığa əsasən məçhul azalanı tapmaq üçün fərqin üzərinə çıxılanı gəlməlik. Yəni 2145-in üzərinə 871-i gəlməlik. C bərabərdir. 5-in üzərinə 1 gəlirəm 6. 4-ün üzərinə 7 gəlirəm 11. 1 yazdım, 1 yadda. 1-in üzərinə 8 gəlirəm 9, 1 də yadda idi, 10. 0 yazıram, 1 yadda. 2-nin üzərinə heç nə gəlmirəm, 2, 1 də yadda idi, 3. Nəticə 3016-ya bərabərdir. C-nin yerində gördüyünüz kimi 3016 yazdım. 3016-dan 871-i çıxaq. 6-dan 5-i, 1-i çıxanda 5. 1 idi, bu olacaq 11. 11-dən 7-ni çıxanda 4. Burda qalıb 29, yəni 9. 9-dan 8 çıxanda 1. Əvvəlində də 2-ni əlavə edirik. 2145-ə bərabər olur. Bu şəkildə məchulu olan ifadələri, yəni tənlikləri həll edib, eyniləşdiririk və keçirik növbəti Tapşırığımıza biz burada hesablama aparacağıq, dostlar. 6-cı tapşırığı löyfəyini mənzildikdən sonra davam etdirəcəyik. 6-cı tapşırıqda hesablamağımızı istəyir. E, müxtəlif ölçü vahidlərindən istifadə edib kilometr, metr, ton, kiloqram, manat, qəpik bu vahidləri var burda. Bunların toplamasını və çıxmasını həyata keçirəcəyik. Sütunlu şəkildə yaza bilərik, dostlar. Kilometr kilometrinin altına yazacağıq, metri metrin altına yazacağıq. Və ya hoxud da bunları birbaşa metrə çevirərək də həll edə bilərik. Metrə çevirsək 27333 365 metr edəcək. Biz ondan 9 km 400 metr, yəni 9400 çıxacağıq, dostlar metr və kilometr sözləri yerində qalır. 5-dən 0 çıxanda 5, 6-dan 0 çıxanda 6, 3-dən 4-ü çıxa bilmirəm. 1 onluq öndəkindən götürəcəm. 27-dən, yəni 1 onluq götürəcəm. 13-dən 4-ü çıxanda 9 qalır. Burada 26 qalmışdı. 26-dan isə 9-unu çıxmalıyam, dostlar. Bu da 17-yə bərabərdir. İkinci misalımız 18 kilometr. 400 455 metr çıxırıq 7 kilometri. Təkliyi təkliyin onluğu onluğun altına yazmağı unutmursunuz. 7 kilometr 220 metr. Yenə metr və kilometr sözləri olduğu kimi qalır. Cavab 235 edəcək. Burda isə 11 kilometr edəcək, dostlar. 9 ton 550 kq. Bu elə 9500 50 kilometr - 2 ton 800 kq. Bu deyəcək 2800 kq. Çıxmanı həyata bu şəkildə keçirsək, kiloqramı kiloqram yerində, tonu ton yerində yazmağa davam edirik. 0-dan 0 çıxanda 0, 5-dən 0-a çıxanda 5. 5-dən 8 çıxa bilmirəm, bir onluq 9-dan götürəcəm, 15 olacaq. 15-dən 8 çıxanda 7. 9-dan 1-ni götürmüşdük, 8. Qalmışdı 8-dən də 2-sini çıxanda 6 qalır. Yəni 6 ton 750 kq-a bərabərdir. 5 tondan çıxmalıyıq 455 kq. Niyə alt-alta yazmadım dostlar? Çünki ölçü tutumları tamamilə fərqlidir. Bu tondur, böyük rəqəmdir, bu da kq-dır. Bizdən soruşulan o olacaq ki, biz tonu kq-a çevirib çıxmanı o şəkildə həyata keçirəcəyik. 1 tonumuz 1000 kq-dır, deməli 5 tonumuz da 5000 kq-dır. 5000-dən 455 kiloqramı çıxmalıyıq. Kiloqram sözlərini də unutmuruq. Bu edəcək 4545 kiloqram. Davam edirik manat və qəpik e, çıxmasına. 127 manat 55 qəpik çıxaq 115 manat Mən bu şəkildə yazmağı daha üstün bilirəm, çünki uşaqlara daha rahat olur. Amma istəsəniz birbaşa qəpiyə çevirərək də 102755 e, e, qəpik, 11580 qəpik şəklində yazıb həll edə bilərsiniz. Qəpik yazırıq, manat yazırıq. 5-dən 0-ı çıxanda 5, 1 onluq götürürük. 15-dən 8 çıxanda 7. Burada qalmışdı 126. 226-dan 115-in çıxanda 11-i qalacaq dostlar. 11 manat 75 qəpiyə bərabər olacaq. 2-ci misal 208 manat. Aha, biz bura bir kiçik yanlışlıq etdik. Deməli dostlar, 127 manat yazı istirəm buna görə kitabda sətirləri qarışdırdıq. 127 manat 65 qəpikdən çıxırıq. Və daha doğrusu üstə gəlirik. 98 manat 45 qəpik. 98 manat 45 qəpik. Sütunlar qarışdı, üzrə hesab edin. Daha doğrusu sətirlər qarışdı. 5-in üzərinə 5 gələndə 10, 0 bir yadda. 6-nın üzərinə 4, 10, 1 də yadda idi. 11, 1-i yazıram, 1 yadda saxlayıram. 7-nin üzərinə 8 gələndə 15, 1 də yadda idi. 16, yenə 1 yadda. 2-nin üzərinə 9 gələndə 11, 1 yadda idi. 12, yenə 1 yadda. 1-in üzərinə yadımızdakı ilə 1 gəlirik, 2-yə bərabərdir. 226 manat 10 qəpik. Davam edirik. 208 manat 55 qəpikdən çıxmalıyıq. 115 manat 80 qəpiy. Manat qəpiy sözləri olduğu kimi yerində qalır. 5-dən 0-ı çıxanda 5, 1 onluq götürürük. 15-dən 8 çıxanda 7. Burdan 1 onluq götürmüşdük. Burada 7 qalmışdı. 7-dən 5 çıxanda 2. 9 20-dən də 11 avtomatik çıxanda 9 qalır. 92 manat. Da da vurub 1 onluq götürdük, 19 qaldı. 19-dan 11-i çıxanda 8, cavab 82 manat 75 qəpiyə bərabər olur. Digər misalımız 450 manat 80 qəpikdir. Biz həmin ədəddən çıxmalıyıq 2 manat. İstəyirəm 2 manat 90 qəpiyə çıxırıq. Qəpik və manat sözləri yazırıq yerində. 0-dan 0, 0-dan 8-dən 9 çıxa bilmirik. 1 onluq qarşıdakı ədəddən götürəcək. Bura olacaq 449 dostlar. 18-dən 9-u çıxanda 9 gəlir, yəni 90 qəpik qalır. 449-dan da 2-ni çıxanda 447 manat 90 qəpiyimiz qalacaq. 9 manat 25 qəpik - 3 manat İsə hər hansını qəpiyə çevirib də yaza bilərsiniz. Bu yerə edəcək 925 qəpik, bu yerə edəcək 340 30 345 qəpik və çıxmanı o şəkildə də həyata keçirə bilərsiniz. 5-dən 5-i çıxanda 0, 2-dən 4 çıxa bilmirəm, 1 onluq qabaqdan 1 manat, yəni qabaqdan götürürəm. 12-dən 4-ü çıxacağıq, 8 qalacaq. Burdan 1 manat götürmüşdük, 8 qalmışdı. 8-dən 3-ü çıxanda 5-ə bərabərdir və nəticə 5 manat 80 qəpik olacaq. 6-cı tapşırığımızda bu şəkildə yekunlaşdırdıq, dostlar. 7-ci tapşırıqda görüşəcəyik. 7-ci tapşırıqda deyilir: Əvvəlcə ədədləri onluqlara qədər, sonra isə yüzlüklərə qədər yuvarlaqlaşdırmaqla əməlləri yerinə yetirin. Nəticənin, bu nəticələrin hər birinə dəqiq nəticə ilə müqayisə edin. Deməli, ədədləri əvvəlcə onluqlara qədər Sonra isə yüzlüklərə qədər yuvarlaqlaşdırıb misalı həll edəcəyik. Gəlin baxaq. Mən 2 dənə nümunə göstərəcəyəm dostlar sizə. 4968 - 3212. Bu ədədləri onluqlara və yüzlüklərə qədər yuvarlaqlaşdıraraq həll edəcək. Əvvəlcə onluqlara qədər yuvarlaqlaşdıraq 4970 edəcək - 3210 edəcək. Nəticə bərabər olacaq 1760. İndi də 4968 - 3212 ədədini yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Edəcək 5000 - edəcək 3000. 5000-dən 3000 çıxanda 2000 bərabərdir. Yuvarlaqlaşdırdıqdan sonra aldığımız ədədin hər birini müqayisə edəcək dəqiq olan ədədlə. Yəni 4968-dən 3212 ədədini çıxaraq əldə edəcək. Bu nədirək? 657 və 1. E, Müqayisəni bu şəkildə həyata keçirəcəyik. 1756 ədədi misalın doğru olan ədədidir. Yəni yuvarlaqlaşdırma aparmadan aldığımız ədəddir. Yuvarlaqlaşdırma apardıq onluqlara qədər biz aldıq 1760. Yuvarlaqlaşdırmanı yüzlüklərə qədər aparanda aldıq 2000. İndi bunların müqayisəsini həyata keçirəcəyik. 156 160-dan kiçikdir. 2000 1756-dan 1756, 1756 1760-dan kiçikdir və 2000 də 1756-dan böyükdür. Bu şəkildə müqayisəni həyata keçirdik sütunlardan hərəsindən birini izah edəcəm, digərlərini siz edəcəksiniz. 2738 ikinci sıranı, ikinci sütunu edirəm. 2738 - 1273. Əvvəlcə olduğu qaydə ilə çıxmanı həyata keçirək. Nəticə alınacaq: 5, 6, 4 və 1. İndi onluqlara və yüzlüklərə qədər yuvarlaqlaşdırıb həmni həyata keçəcək yenə eyni misalı təkrar yazıram. Bir dəfə onluqlara, bir dəfə yüzlüklərə qədər yuvarlaqlaşdıracağıq. Onluqlara qədər yuvarlaqlaşdıraq, 2740 edəcək, digəri də 1270 edəcək. Yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. 2700 edəcək və 1300 edəcək. Gəlin çıxmanı həyata keçirək. 70 4 və 1. Digəri isə 1400 edəcək. İndi müqayisəni edək, dostlar. Real misalın cavabı 1600. 1465 olacaq. Yüzlüklərə qədər, onluqlara qədər yuvarlaqlaşdırdıq, 1470 aldıq. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıq, 1400 aldıq. İndi müqayisə edək. 1470 1465-dən böyükdür. 1465 də 1400-dən böyükdür. İşarəni bu şəkildə qoyub və misalları yekunlaşdırırıq. Digər misalları da dostlar, bu qayda ilə, mənim sizə izah etdiyim qayda ilə yekunlaşdırırsınız, sona qədər həll edirsiniz və nəticəni dəftərinizə səliqə ilə köçürürsünüz. 29-cu, 28-ci səhifədən bu gecəlik bu qədər. 29-cu səhifənin izahı üçün az sonra yenə YouTube-da olacam dostlar, bizi izləməyi unutmayın. Əlbəttə ki, yeni izləyicilərimizdə videolarımızı bəyənirsə, abunə olmağı, davamlı bizi izləmək üçün də bildirişlər dilməsini açıq saxlamağı unutmurlar. Növbəti dərsə qədər, hələlik dostlar.